Saxlaram gözlərim üstə onu mən, ölərəm əldən əgər getsə vətən. Vətəni uğrunda ölümdən dönən, gözündən olan Qarabağ qazisi Xəyyam Əliyev. O, əks-hücum əməliyyatı başlayan gündən döyüşlərə batalyon komandiri kimi qatılır. Füzuli uğrunda gedən savaşda düşmənin səddini yararkən yanına mərmi düşür. 10 saata yaxın torbaq uçqunu altında qalan Xəyyamı döyüş yoldaşları ara sakitləşəndən sonra xilas edə bilirlər. Torpağın altından çıxaranda, yəni biz bunu ölü kimi, şəhid kimi bildik də, ona görə şəhid kimi veriblər Naziriyyə də adını siyahı da. Sonra hospitalda, yenə də deyirəm, Allahın möcüzəsidir də, həyat əlamətləri görüblər qardaşımda, göndəriblər Papanin hospitalına. Xəyyam bir həftə komada qalır. Bir gözünü itirsə, yaddaş arada onu yanılsa da, bir an belə giley güzar etmir. Bir göz nədir ki, göz bəbəyim, ana vətənimə canım fəda, özüm bu yurda qurbanam deyir. Bir gözümdür. Ya başlayan yaralanmadır. Heç nə istəmirəm. Yaşad fondunun köməkliyi ilə ölkə daxilində və xaricində müalicə olunan qazi hazırda özünü yaxşı hiss edir. Xəyyam İsraildən gələn həkim heyəti tərəfindən də müayinə edilib. Ölkə daxilində və xaricində müalicə və müayinəyə cəlb olunan vətən müharibəsi qəhrəmanlarından biri də qazi Ruslan Əliyevdir. Şuşanı bax beləcə səssiz səmirsiz, qol gücünə, ölümün gözünə dik baxaraq azad etdik deyir Ruslan. Ən önəmli əməliyyatlarımızdan biri idi. Biz könüllülərə, komandirimiz dedi ki, Şuşanı azad etməyə getmək elə könüllü ölmə getmək deməkdir. Kim razıdırsa ardınca gəlsin. Ruslan da komandirinin ardınca gedən birincilərdən olur. İki tankı bir də Niva maşınları gəlirdi. Qumbarasana qoşdum, üzü üstü uzanmışdım. Arxada da mənim şəhid dostum var, hələ şəhid olmamışdı onda. Qüdrət çağırdı ki, gəl, gəl, vuracaqlar səni, tez ol biraz, vuracaqlar səni. Bunu sizə qışqırdım ki, gözlədə biraz, bir dəqiqə gözlədə vurum gəlirəm. Bir də gördüm ki, beli üstəyəm, mənə necə vurulmağım, hiss eləmədim. Başımı belə qaldırdım, ayağıma baxdım ki, ayağım yerindədir. Birdən sağ qoluma baxdım, gördüm, əlim mənim buradadır. Qandakı yağış kimi sülür. Yoldaşları onu döyüş meydanından çıxartmaq istəsə də xərək qırılır. Ruslanın təkidi ilə dostları onu dərədə qoyub döyüşə qayıdırlar. Vəziyyət deyilədi ki, qan itirən adam çox susuyur, həddindən artıq. Elə bilirsən, bir aylarla bəlkə su içmirsən, adam elə gəlir. Qanda qolumdan süzülürdü sinəmə, uzanmışdım, sinəmə süzülürdü. O qədər susuyurdum ki, öz qanımı götürdüm, içirdim. Harsa 2 saat, 3 saata yaxın belə qaldım, gördüm, həmin gedən dostlarımdan biri qışqırır, Əliyev Ruslan, Əliyev Ruslan mən axtarır. Xəstəxanaya çatdırılanda məlum olur ki, yanında partlayan mərmi Ruslanın çanağından girib, bağırsaqlarını parçalayıb, dirsək sümüyünü aparıb. Bağırsağının bir hissəsi amputasiya olunan Ruslan bugünə kimi Yaşad Fondunun dəstəyi ilə dəfələrlə əməliyyat olunub. Hazırda da səhəti ilə bağlı Türkiyədədir. Nur üzü şəhid olaraq son videomuzu çəkək. Abay, bax sənə də bir xatirən olsun. 26 illik ömrünə qəhrəmanlıq dastanı sığdıra bilən Alik Yusifov da dəfələrlə ölümlə üz-üzə qalıb. Dediyinə görə, daxil olduğu qrupun müharibə müddətində uğursuz yerinə yetirdiyi heç bir əməliyyat, qalib gəlmədiyi heç bir döyüş olmayıb. Qubadlının girişində ermənilərin torpağa sancdığı xaça Azərbaycan bayrağını sancan da məhz Alik olub. Qarabağ bizimdir. Buradan Əliyev Vasif, Mirzəyev Rauf, Məmmədov Vüsal, Nəcəyov Fuad qisasını aldıq. Oktyabr ayının 30-unda Xocavəndə 5 kilometr məsafədə tankdan açılan atəş nəticəsində ağır yaralanan Alik koma vəziyyətində xəstəxanaya çatdırılır. Hazırda Yaşad Fondu qazinin müalicəsini üzərinə götürüb və Alik fondun hesabına 2 dəfə Türkiyədə əməliyyat olunub.